Şəhid ailələri, müharibə əlilləri, veteranlar, hərbi qulluqçuların sosial müdafiəsinin təmin edilməsi, onların rifah halına yüksəldilməsi və problemlərinin həlli daim dövlətin diqqət mərkəzindədir. Şəhid ailələri, müharibə əlilləri və digər bu kateqoriyadan olan şəxslərə maliyyə dəstəyinin göstərilməsi, mənzillərlə, minik avtomobilləri ilə təminatı, müalicəsi, sosial durumunun yaxşılaşdırılması istiqamətində ardıcıl tədbirlər həyata keçirilir. Şəhid vərəsələrinə 11 min manat məbləğində sığorta ödənişi verilir. Müharibə əlillərinə isə birinci dərəcə əlilliyi olan şəxslərə 8800, ikinci dərəcə əlilliyi olan şəxslərə 6600, üçüncü dərəcə əlilliyi olan şəxslərə isə 4400 manat məbləğində sığorta ödəniş edilir. Əmək stajından asılı olaraq 400 manat məbləğində pensiya və ya müavinət, 210-300 manat məbləğində isə prezidentin aylığı təqaüd ödənilir. Şəhid ailələrinin üzvləri, müharibə əlilləri və övladları təhsil haqqı ödəməkdən azaddır. Müharibə əlilləri protez və reabilitasiya vasitələri ilə pulsuz təmin olunur. Onların məşğulluğunun təmin edilməsi üçün bütün işə götürənlər üçün məcburi kvota müəyyən edilib. Ən önəmlisi isə mənzil şəraitinin yaxşılaşdırılmasına ehtiyac olan şəhid ailələri və Qarabağ müharibəsi əlillərinə dövlət tərəfindən mənzillər və fərdi evlər, habelə müharibə əlillərinə avtomobillər təqdim edilir. İndiyədək bu kateqoriyadan olan şəxslərə 9000-ə yaxın mənzil, habelə 7000-dən çox avtomobil verilib. Şəhid ailələrinə 20 adda, 20 istiqamətdə güzəş və imtiyazlar müəyyən olunmuşdur. Qarabağ müharibəsi əlillərinə isə 15 adda güzəş və imtiyazlar vardır. Yaralılarımızın müalicəsi, reabilitasiyası üçün hər bir tədbir yüksək səviyyətə görülür və Cənab Prezidentin hörmətli Mehriban xanımla birlikdə iki dəfə bu insanlarla görüşməsi onlara hörmət və ehtiramının və diqqətinin, qayğısının ifadəsidir. Eyni zamanda bu görüşlərdə Cənab Prezident söylədi ki, onlara ən müasir protez ortopedi iş məmulatlarla yardımlar göstəriləcək və o insanlar hətta o protezlərlə futbol oynaya biləcəklər. Hərbi əməliyyat iştirakçılarının zəruri ehtiyaclarının təmin edilməsinə xüsusi həssaslıqla yanaşanlar sırasında vətəndaş cəmiyyəti, biznes dairələri, ölkə vətəndaşları, xaricdə yaşayan soydaşlarımız da var. Məhz bu reallığı nəzərə alaraq dövlət başçısının Yaşad fondunun yaradılması ilə bağlı imzaladığı fərman mühüm əhəmiyyətə malikdir. Fondun yaradılması şəhid əlləri və Qarabağ əllərinin sosial təminatının gücləndirilməsi baxımından yeni bir yanaşmadır. Bu artıq bu sosial təminat və sosial siyasətin yeni mərhələyə qədəm qoymasına imkan verəcək və təbii ki, bu imkan verəcək ki, həmin kateqoriya vətəndaşlarımız dövlət, beləcə də dövlət büdcəsinin kənar mənbələr hesabına formalaşan, fond tərəfinə reallaşan sosial dəstəkdən daha intensiv şəkildə istifadə edə bilsin. Azərbaycan Prezidentinin fərmanı ilə Yaşad fondunun yaradılması dövlətimizin humanizm prinsiplərinə, əhalinin sosial təminatının və rifah halının daha da yaxşılaşdırılması siyasətinə sadiqliyinin, ölkəmizin ərazi bütövlüyünün müdafiəsi ilə əlaqədar əlilliyi müəyyən olunmuş hərbi qulluqçulara və şəhid olmuş şəxslərin ailə üzvlərinə xüsusi həssas münasibətin növbəti əyanə təzahürüdür. Aytən Əhmədova, Rahil Bəhluzadə, ATV Xəbər.